100 manat termala pul vermişim benden pul alacaklar, verecekler mi? Öyle şey olar. Öyle de pul istedim ya. Gelip bilmirdiyse gönderirdi Bakı'ya. Gönderdi boynunu götürmezdi. Boyuna göre gel ben izi. Masalı teynat verir diyor 32 TL'lik. Bunlar gel olsal der. Yırtırlar diye o diyorlar bay bu 32 TL iyiymiş ya. Lənkəranda dünyaya gələn 7 günlük körpü ölüb. Hadisə Lənkəran mərkəzi rayon xəstəxanasının doğum şöbəsində qeydə alınıb. Masallı rayon Həsənli kənd sakini 20 yaşlı Kəmalə Vəlişova müayinə olunmaq üçün bir neçə gün bundan əvvəl valideynləri tərəfindən Lənkəran rayon mərkəzi xəstəxanasına gətirilib. Masallı rayonunda ultrasəs müayinəsindən keçən Kəmalə Vəlişovaya orada həkimlər doğuşun vaxtına hələ qalması barədə məlumat da veriblər. Lakin təkrarən yoxlamadan keçmək üçün ana Lənkəran rayon mərkəzi xəstəxanasının doğum şöbəsinə gətirilib. Xəstəxanaya gətiriləndə Kəmalə Vəlişovanın səhhətində heç bir problem olmayıb. Nəvəmin doğuşla əlaqədar sancıları tutub, ağır sancı ilə biz onu gətirdik Masallı rayon mərkəzi xəstəxanasına. Mərkəzi xəstəxanasına üzüyə saldılar, baxdılar. Dedilər ki, üzr istəyirəm, ciftdə bir balaca genişlənmə var, bunun bir həftəlik müalicəsi var. Bizdə şərait olmadığına görə xahiş edib bunu aparın Lənkəran mərkəzi xəstəxanasına. Biz oradan da gətirdik mərkəzi ya da Lənkəran xəstəxanasına ayın 5 günü. Burada demək bizə dedilər ki, bizə nədir? Üzü burada yoxdur, xəstəxanada üzümüz yoxdur. Üzü şəxsi evdədir. Adres verdilər, getdik evdə. Həkim təzədən üzü elədi, dedi yox, masallı təyinatı düz verməyib. Bunun 36 həftəlik idi. 36 həftəlik idi. Biz həmin o kağızla gətirdik, verdik bura xəstəni. Verəndən sonra da bizə heç nə demədən bizə xəbər verdilər ki, biz ananı aparış eləmişik. Ona görə ki, güya artıq masalın veri təyinat düz deyil, uşaq 36 aylıqdır, həqiqi doğuşdur. Biz ananı ya da uşaqdan azad eləmişik, götürdük. Uşağın da vəziyyəti yaxşıdır. Bir üstündən 2 saat keçməyəndən gəldilər, təzədən bizə məlumat verdilər ki, uşağın vəziyyəti ağırlaşıb ya da ciyərlər açılmır. Məlum olur ki, uşaq 36 həftəlik yox, 32 həftəlik imiş. Biz onda tələb elədik ki, bəs nə üçün 36 həftəlik olmayan uşaq, 32 həftəlik olan uşağı siz ananı aparış elədiniz, nəyə görə? Vaxtından qabaq doğuş olduğundan da belə çıxır. Bəli, bəli yəni 34 həftə qabaqçıdan, yəni bu adamı aparış elədik. Bu da yəni 8 ay gəlib çıxır, bu da 8 ayda uşaq yaşamır, onlar yaxşı gözəl bilirlər. Bəs siz niyə bunu 32 həftəliyə aparış elədiniz? Qayıt dedi ki, mən bir cərrah deyir ki, mən bilmirdim. O mənim ya da üzünün verdiyi təyinata əsasən aparış eləmişəm. Özlərinə çıxış yolu tapmaq üçün qayıdıb deyirlər ki, yaxşı olub ki, biz onu aparış eləmişik. Güya ananın içəridə birinci uşaqdan sonra birinci uşaqda aparış olduğu müddətdə onda tikiş olub. Güya tikişlər sökülüb ana qanaxma verib. Nətər olur? Əgər həqiqi mənimdə anada qanaxma var isə, masallı üzü isə bunu görə bilərdi, təyin edə bilərdi və eyni zamanda Lənkəranda 32-36 yazan da üzü onu orada görə bilərdi. Vəlişovanın valideynləri onu müayinə edən həkimə bildiriblər ki, Masallı rayonunda müayinə zamanı ananın 32 həftəlik hamilə olduğunu bildiriblər. Lakin gənc ananı müayinə edən həkim bu məlumatın səhv olduğunu deyib və ana avqustun 5-də qeysəriyyə yolu ilə əməliyyat edilib. Əməliyyatdan sonra məlum olub ki, həqiqətən də ananın bətnindəki döl 36 həftəlik deyil, 32 həftəlikdir. Bunlar dedilər ki, indi hadisə də olub, uşağın heç bir problemi yoxdur, uşağı biz sizə sağ salamat verəcəyik. Biz onlardan tələb edirik. Əgər uşağın bir ağır problemi varsa, xahiş elə bizə verin, biz mərkəzi xəstəxana, yəni Bakıya müraciət edirik. Dedilər, heç bir ehtiyac yoxdur. Uşağı qoydular üşüyənin altına. Ondan səhəri bizə dedilər ki, yox, burada hər gün uşağa oksigen lazımdır, oksigen də günü 10 manatdır. Bu səhəri günü 10 manatdan oksigen aldırdılar. Sonra uşağın vəziyyəti yaxşıdır, götürdülər üşüyədən çölə qoydular. Sonra səhər dedilər, yox, vəziyyət ağırlaşmayın. Bu günlər səhər-səhərdə yenə də uşağın vəziyyətinin haqqında məlumat verdilər ki, uşağın vəziyyəti yaxşıdır, heç bir problemi yoxdur. Amma saat 4-də məlumat alırıq ki, bizə zəng edib deyirlər ki, uşağın yadı ölüb, gəlin uşağınızı aparın. Başa düşürsən, mən bu öz başına alıb bilmirəm. Demək, xəstəxanaya daxil olanda bütün dərmanları biz almışıq. Biz aldırıblar. Nə var o ki, veriblər gedib almışıq. Üzünün özümüz gedib elətdirmişik. Sonra oksigeni biz aldırıb kəsmişik. Görəsən, bəs dövlət bunlara maaşı nə üçün onu da verir? Mən gəlməyəcəm bura ki, uşağımı yatızdır, xəstədir, bir əlac elə. Mənə deyir, əməliyyatlıqdır. İndi isə deyir, həkim özü səhvin boynuna aldı. Deyir ki, mən düzdür. Mənim xəstəm 32 həftəlik imiş, mənim xəstəmə diaqnozu səhv qoyulur. İndi meydana çıx, çıx cavab ver. Mənə hox gəlirdin, qorxudurdun polis çağıracam. Polislər buradadır. Allahın köməkindən görək kim cavab verəcək. Hadisə ilə bağlı Lənkəran rayon mərkəzi xəstəxanasından verilən məlumata görə qadının qeysəriyyə əməliyyatı olmasından heç bir ildə keçməyib. Həmin dövrdə
qadına ən azından bir il hamilə qalmaması məsləhət görülüb. Ölümün dəqiq səbəblərini demək isə hələlik tezdir. Körpənin meyti müayinə olmaq üçün məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinin Lənkəran rayon şöbəsinə təhvil verilib. Buradan götürülən nümunələr Səhiyyə Nazirliyinin müvafiq qurumlarına yoxlanılacaq. Ölümün dəqiq səbəbləri ekspertizanın rəyindən sonra məlum olacaq. Faktla bağlı araşdırma aparılır. Cabir Məmmədov, Səhra Mirsəfəroğlu, Səs TV, Lənkəran.